Məktəblinin dostu layihəsi, bir nömrəli uşaq gənclər inkişaf mərkəzi, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının birgə təşkilatçılığı ilə ümummilli lider Heydər Əliyevin anadan olmasının 100-cü il dönümü münasibəti ilə məktəblilər arasında keçirilən Heydər Əliyev və Təhsil adlı rəsim müsabiqəsinin qalibləri mükafatlandırılıb. Tədbirdə çıxış eləyən Elm və Təhsil Nazirinin müşaviri Rüstəm Ağayev müsabiqənin məktəblilər arasında Heydər Əliyev irsini öyrənmək və onu təbliğ etmək, dahi şəxsiyyətin təhsil sahəsində gördüyü işlərlə yaxından tanış olmaq baxımından əhəmiyyətini qeyd edib. Elm və Təhsil Nazirinin müşaviri bildirib ki, məktəblinin dostu layihəsi çərçivəsində mütəmadi olaraq şagirdlər arasında intellektual və idman yarışları, yaradıcılıq müsabiqələri təşkil olunur, müxtəlif mövzularda maarifləndirici təlimlər keçirilir və bu da istedadlı uşaqların aşkara çıxarılmasına imkan yaradır. Qeyd eləyək ki, Heydər Əliyev və Təhsil adlı rəsim müsabiqəsi məktəblinin dostu layihəsinin tətbiq olunduğu məktəblərin 5-11-ci sinif şagirdlərini əhatə edib. Müsabiqəyə ümumilikdə 102 şagird qatılıb, onlardan 14-ü qalib seçilib. Tədbirdə bir nömrəli uşaq gənclər inkişaf mərkəzinin dərnə üzvləri rəqsi ifa ediblər, şeir və mahnılar səsləndiriblər.